Son vaxtlar ard-arına Rusiyada bəzi mətbuat xidmətləri eyni zamanda ekspertlər tərəfindən belə bir təşkilat irəli sürülüb ki, məhz Dağlıq Qarabağ statusunu bərpa etmək olar. Bununla bağlı Rusiya sülh məramları 20 il ərzində yenidən həmin ərazilərdə qalmaq şərti ilə və yeni bir mandat istəyirlər. Sizcə burada Moskvanın niyyəti nədir və bu baş tuta bilər? Ümumiyyətlə onu qeyd edim ki, Dağlıq Qarabağ statusu məsələsi artıq aydın məsələdir ki, yoxdur. Yəni bu hər hansı bir danışıqlar masasında deməli müzakirə mövzusu düşünürəm ki, ola bilməz. O ki qaldı Rusiyanın belə bir niyyətinə. Bəli, az öncə də qeyd etdim ki, Rusiyanın sülh məramları regionda saxlamaq niyyəti var. Yəni bunun üçün də müəyyən deməli fəaliyyətlər prosesi ilk növbədə yubatmağa çalışır. Hətta mən deyərdim ki, Rusiyanın danışıqlar prosesində sülh sazişi ilə bağlı verdiyi ən son təkliflərdən birində də Qarabağın məsələsinin uzadılması deməli var idi və sözsüz ki, Azərbaycan bununla razılaşmadı. Ona görə Azərbaycan düşünürəm ki, indi elə bir mövqe deməli elə bir mövqe götürüb ki, bu mövqedə Rusiya ilə daha çox kommunikasiya xətlərinin açılması məsələləri müzakirə olunur baş nazirlərin, manvirlər səviyyəsində, amma sülh sazişi və normallaşma prosesi daha çox Qərb platformalarında, Brüssel və deməli Vaşinqton deməli platformalarında bir növ müzakirə olunur. O ki qaldı Rusiyanın belə bir beynəlxalq mandat alma məsələsində, bu mandat BMT-dən yəni alına bilər, amma Rusiyanın biz indiki statusuna baxsaq, bu BMT-də ya Təhlükəsizlik Şurasının bir qətnaməsi ola bilər, ya da Baş Assambleyanın. Təhlükəsizlik Şurasında heç bir dövlət buna veto qoymamalıdır. Baş Assambleyada 3-2 səs çoxluğu ilə bu deməli razılıq verilməlidir. Rusiyanın indiki statusunda, yəni Rusiya-Ukrayna müharibəsi fonunda mən onun BMT-dən bu cür status ala biləcəyini heç bir halda güman etmirəm, çünki reallıq odur ki, əksər dövlətlər Rusiyaya işğalçı kimi baxır.